Yaxın Şərqdə gərginlik davam edir. Qəzzada döyüşlər getdiyi bir vaxtda Fələstinli qaçqınlara yardım üzrə BMT agentliyi əməkdaşlarının Həmasla əlaqəsi barədə ittihamlar anklavda vəziyyəti daha da gərginləşdirib. Xan Yunis ətrafında İsrailin irəliyən qüvvələri ilə Həmas dəstələri arasında şiddətli döyüşlər baş verib. İsrail ordusu Fələstinli qaçqınlara yardım üzrə BMT agentliyinin Xan Yunisdəki düşərgəsini gülləbaran edib, həmçinin silah-sursat və müxtəlif texnoloji vasitələrin saxlanıldığı ambar ələ keçirib. Məcburi köçkün düşərgəsinə hücum zamanı onlarla adamın yaralandığı bildirilir. Həmasın silahlı qanadı olan Əl-Qəssam briqadası Xan Yunisin qərbində Əl-Amal rayonunda İsrailin hərbi kərvanını Yasin 105 tipli tank əleyhinə silahlardan atəşə tutduğunu bildirib. Qəzza zolağında ötən ilin oktyabrın 7-sindən bəri davam edən hücumlarda bugünə kimi 26.257 Fələstinli həlak olub, 64.797 nəfər yaralanıb. Bu barədə anklavın səhiyyə mənbələrinə məlumat verilib. Məlumatda deyilir ki, çoxlu sayda qurbanın hələ dağıntılar altında olduğu güman edilir. Ötən 24 saatda İsrail ordusunun hücumları nəticəsində 174 Fələstinli həyatdan məhrum olub, 310 nəfər yaralanıb. Fələstinli qaçqınlara yardım üzrə BMT agentliyinin bəzi əməkdaşlarının Həmasın İsrailə qarşı 7 oktyabr hücumunda iştirak etməsi ilə bağlı İsrail tərəfindən səsləndirilən ittihamlardan sonra bəzi donor ölkələr agentliyə maliyyə yardımını dayandırıblar. Fələstin lideri Mahmud Abbasın sözcüsü Nabil Əbrudeynə onların bu adımına etirazını bildirib. Qəzzada müharibə getdiyi bir vaxtda belə bir addım yanlış mesajdır. Fələstin xalqına qarşı müharibə aparılır. Bu qərar düzgün deyil və dərhal ləğv olunmalıdır. Biz bu ölkələri Birləşmiş Millətlər Təşkilatı Agentliyinə maliyyə dəstəyini bərpa etməyə çağırırıq. Çünki bu humanitar məsələdir. Belə bir addımı atmaq üçün yanlış zaman seçilib. Biz ümid edirik ki, onlar tezliklə Qəzzadakı insanların ehtiyaclarını anlayacaq və geri dönəcəklər. Amerika Birləşmiş Ştatları Administrasiyasının Milli Təhlükəsizlik Məsələləri üzrə nümayəndəsi John Kirby BMT agentliyinin məlum ittihamlarla bağlı təhqiqata başlamasını alqışlayıb. Biz bu təşkilata maliyyə yardımını dayandırmışıq. Təhqiqatın nəticəsini gözləyirik. Hadisələri yaxından izləyirik. BMT baş katibinin və agentlik rəhbərliyinin təhqiqat barədə qərarını alqışlayırıq. Dövlət katibi Blinken məsələni baş katiblə müzakirə edib. Biz tam və şəffaf təhqiqat aparılacağına ümid edirik. Bildiyiniz kimi, BMT hətta cinayət işinin qaldırılacağını da istisna etməyib. BMT-nin baş katibi Antonio Guterres Fələstinli qaçqınlara yardım üzrə agentliyinə bağlı ciddi təhqiqat aparıldığını təsdiqləyib. O, ittihamlarla əlaqədar olan 12 əməkdaşın 9-unun işdən çıxarıldığını, birinin öldüyünü, digər ikisinin isə şəxsiyyətinin müəyyənləşdirildiyini bildirib. Guterres eyni zamanda donor ölkələri maliyyə yardımlarını bərpa etməyə çağırıb. Zümrüd Hüseynova, Nuray Mustafa, ASTV Xəbər.